Deməli, Bərdəş ətrafını gəzərkən, bu qayalığı gəzərkən, bu qayalarda gəzərkən bu izlər rast gəlinir. Bax, bu izlərdir. Həmçinin qayanın altında belə bir quruğuya rast gəldik. Tikiliyə rast gəldi, doğrusu. Görünür ki, qayanın altında əvvəldən oyuq olub. İndi bu oyuqla necə deyirlər, effektiv istifadə edilmək üçün bax, buradan qarşısını tikiliyib, buradan qarşısını tikiliyib və burada qapı kimi istifadə olunub, ağıl kimi istifadə ediblər. Bu qayadan, qayaçı yerdən deyərdim belə. Bu peyindi, mal peyindi. Bu da digər heyvanların izləridir. Görünür orada. Qayadan seçilir. Görünür burada ocaq da qalanıb ki, heyvanlar qızınsın. Bax. Bu da tikilinin izləridir. Ümumiyyətlə, bu tip bilirsiniz ki, qovuşlarda belə bir ana zağa var. Həmin müxtəlif mağaralar var ki, belə istifadə olunur. Cəmiyyət belə zağlardan istifadə edə bilər heyvanlar üçün. Bax, burada da görünüşü qırağa övrədir və təbii qayadan istifadə edərək heyvanları burada daldalanacaq, qorumaq kimi saxlayılarmış. Yəqin ki, gecəliyə saxlayılarmış.